Əlbeyyinə Açıq-aydın dəlil surəsi Mədinədən nazil olmuşdur. 8 ayədir. Bismillahir-Rahmanir-Rahim Bağışlayan və mərhəban Allahın adı ilə. Lem yakunil-lazi kafum min ehli'l-kitabi v'l-müşrikina mustaqina hatta tiyuhum baynana Kitab ehlindən kafir olan kəslər və müşriklər özlərinin açıq aydın bir dəlil gəlməyincə Səmavi kitab gətirmiş ərəb olan Məkkəli peyğəmbərin gəlməsi barədə bir-biri ilə mübahisə etməkdən və çəkişmədən ayrılmadılar. Kitab əhli onun gəlməsini iddia, müşriklərsə onu inkar edirdilər. Dəlil gəldiyi dən sonra birləşib onun əleyhinə çıxdılar. Rusulun اِنَا اللّٰهِ يَتْلُو صُحُفًا مُطَهَّرًا Bu delil ise, Hac seyfeleri onları okuyan, Allah tarafından gönderilmiş peygamberdi. فِيهَا kutubun قَيْمَةٌ Onlarda, o seyfelerde, Sabit və möhkəm yazılar, əqlə uyğun olan və nəsx olunması mümkün olmayan ilahi hökmlər və mərifətlər vardır. Və mətəfənn Lakin səmavi kitab verilən kəsslər onlara yalnız açıq-aydın dəlil peyğəmbər və Quran gəldikdən sonra etiqadlarında təfriqəyə və ixtilafa düşdülər və onu qəbul etmək məsələsində parçalandılar. din halbuki onlara bu semavi kitabda yalnız bu emredilmişti ki öz etikatlarında Dinlerinde ve itaatlerinde Allah'a ihlasla ve Hakka dönerek ibadet etsinler, namaz kılsınlar ve zekat versinler. Sabit ve mühkem din budur. İn şübhəsiz kitab əhlindən islama qarşı çıxıb kafir olanların və müşriklərin yeri cəhənnəm odudur. Onlar orada əbədi qalacaqlar. Onlar yaradılmışların ən pisidir. İn şübhəsiz iman gətirib və salih iş görənlər isə yaradılmışların ən yaxşılarıdılar. Yəni O Allah onlardan razıdır. Ləkin Rəbbini qorxuyan kim var? Onların Rəbbi yanındakı mükafatları evlərinin və ağaclarının altından çaylar axan ədn cənnətləridir. Onlar orada əbədi qalacaqlar. Allah onlardan razıdır. Və onlar da Allahdan razıdılar. Bu mükafat öz Rəbbindən qorxan kəslər üçündür.